İnsanların çoxu fikirləşir ki, idmanla təhsil uyğunlaşmır. Onlar fikirləşirlər ki, sən ya idmanı seçməlisən, ya da təhsili, yəni ki, bunlar ikisi bir alınmaz. Mən özümü misal çəkərək deyirəm ki, idman təhsilə, təhsil isə idmana heç bir maneçilik yaradmır. İdman insanın sağlam olmasına, yaxşı bədən formasının əmələ gəlməsinə kömək edir. Təhsil isə insanın həyatda düzgün addım atmasına və savadlı olmasına kömək edir. Hər şey insanın özündən asılıdır. Əgər sən həqiqətən onu istəyirsənsə, sən də alınacaq, sən bacaracaqsan.